Müharibənin ilk günlərindən Fransa Ermənistanı dəstəkləyir. Bu ölkə BMT Təhlükəsizlik Şurasının qətnamələrinin aradan qaldırılması ilə bağlı canfəşanlıq edir. Bunu Milli Məclisin bugün keçirilən iclasında Beynəlxalq Münasibətlər və Parlamentlər Arası Əlaqələr Komitəsinin sədri Səməd Səidov deyib. Fransiyanın paytaxtı Paris, onun meri, Fransa Konstitusiyasına tamamilə zidd olan, heç bir səlahiyyəti olmadığı halda sənəd qəbul etdirir. Xarici İşlər Nazirliyinə tövsiyə sənədi qəbul etdirir. İş o yerə gəlib çıxır ki, bu sənədin qəbul olunması zamanı iclasdan 50-yə yaxın öz nümayəndələri çıxır gedir, tərk edir zalı, ona görə ki, qeyri-qanunudur. Ancaq yenə də keçirdirlər bu sənədi. Belə bir sənədin qəbul olunması Azərbaycan-Fransa münasibətlərinə ciddi, ciddi təsir göstərəcək. Necə ola bilər ki, bizim ölkəmizdə əldə olunmuş gəlirlərlə bunlar Ermənistanın işğalçı siyasətini yenidən davam etdirəcəklərmi? Şəhidlərin qanı hesabına, Azərbaycan xalqının iradəsi hesabına, Azərbaycan Respublikasının prezidentinin qəhrəmanlığı, fədakarlığı hesabına, azad olunmuş torpaqlara Fransiyanın erməni xislətini biz yeridə bilmərik. Olmayacaq bu. Daha sonra çıxış edən millət vəkili Cavanşir Feyziyev bildirib ki, münaqişənin gedişində Fransa mediasında bölgədəki hadisələri obyektiv şərh edən, siyasətçilərə və jurnalistlərə qarşı ciddi təzyiqlər və təhdidlərin olduğu müşahidə olunub. Bütün bunlara baxmayaraq Fransa hökuməti heç bir tədbir görmür. Eləcə də artıq hamıya yaxşı məlumdur ki, onlarla Fransa vətəndaşı, o cümlədən erməni, etnik cəhətdən erməni mənşəyi olmayan fransızlar da daxil olmaqla, Ermənilər tərəfindən Azərbaycanın dinc əhalisinə qarşı terror müharibəsində iştirak edirlər. Bu faktlar da Fransa hökumətinin diqqətindən kənarda qalır və heç bir münasibət bildirilmir. Bütün bunlar Azərbaycanın ərazi bütövlüyünə, suverenliyinə qarşı yönəlmiş addımlardır və belə çıxır ki, Fransa siyasəti işğalın aradan qaldırılmasına yox, işğalın nəticələrinin möhkəmləndirilməsinə xidmət edir. Cavanşir Feyziyev bildirdi ki, Fransanın münaqişə ilə bağlı qızışdırıcılıq siyasəti bölgədə sülh yaratma səyləri üçün zərərli və qəbul edilməzdir. Millət vəkili Sevil Mikayılovun sözlərinə görə, 3 ölkə arasında 10 noyabr tarixində əldə edilən razılaşmadan sonra Fransa tərəfindən Azərbaycana qarşı bir tərəfli qaydada müraciət olunması və əməliyyatların dayandırılması məsələsi də bu ölkənin qeyri-obyektiv mövqe sərgilədiyini bir daha nümayiş etdirir. Fransalı parlamentarilərin Azərbaycanın işğal olunmuş ərazilərinə qanunsuz səfərini burada xüsusi qeyd etməliyik və bu səfər zamanı Fransanın qondarma artsaqla həmrəyliyinin göstəricisi kimi qələmə verilməsinə xüsusi diqqət ayırmalıyıq. Eyni zamanda Fransanın 5 böyük fraksiyasının da Ermənistan tərəfindən Azərbaycanın işğal olunmuş ərazilərində yaradılmış qeyri-qanuni rejiminin tanınması məqsədi ilə qətnamə layihəsinin irəli sürülməsi faktı da düşünürəm ki, ciddi bir məqamdır. Bundan başqa iclasda Fransanın ATƏT-in Minsk qrupunun həmsədr ölkəsi kimi bitərəf mövqədə dayanmalı olduğu ilə bağlı fikirlər səsləndirildi. Bu ölkəyə qərəzsiz və obyektiv olması ilə bağlı çağırışlar edildi. Həmçinin Fransa ilə Azərbaycan arasındakı münasibətlərə yenidən baxılması ilə bağlı təkliflər irəli sürüldü.